Əziz izləyicilərim, kanalıma xoş gəldiniz. Bugün sizə kələm borşunun pişirilməsi qaydasını çəkib göstərəcəyəm. Bunun üçün əvvəlcə sümüklü ət götürəcəyik. İstər qoyun, istərsə də mal əti götürə bilərsiniz zövqünüzə görə. Qazana əti yerləşdirdikdən sonra üzərinə çıxana kimi su əlavə edirik. Bir çay qaşığı duz əlavə edib qaynamağa qoyuruq. Qaynara düşəndən sonra kəfini alacağıq. Əziz izləyicilərimiz, borşu pişirmək üçün əti qaynara qoyduq və bir baş soğan, bir kök şulundur, 2 orta ölçüdə kartof, zövqə görə biber və şirin biber və acı biber götürürük. Bir də kələm. Mən bunların hamısını yumuşam. İndi isə doğrayacağım. İstəsə zövqə görə sarımsaq götürüb əlavə edə bilər. Sonra kələmi nazik-nazik doğramağa başlayırıq. Sonra kartofu hissələrə ayırırıq. Kökü sürtkəsin iri gözündən keçirdirik. Şuğunduru da sürtkəsin iri gözündən keçirirəm. Kim istəsə xırda gözündən də keçirə bilər. Qazanda yağı dağ elədikdən sonra soğanları bir qədər qovururuq. Kökü çuğunduru əlavə edib yenidən bir qədər qovururuq. Sonra kələmləri əlavə edirik. Bir qədər duz əlavə edirik. Yenidən qovururuq. İndi isə biberləri, zövqə görə sarımsaq, kartofları, və sümükdən ayırdığımız ətləri əlavə edirik. Üzərinə süzdüyümüz bulyonu əlavə edib qaynamağa qoyuruq. Artıq biz lavrorelis, yəni dəfnə yarpağı, quru alça və kim istəsə zövqə görə noxud. Mən bir stəkana qədər noxud əlavə edirəm. Və haradasa yarım saat ərzində qaynamağa qoyuruq. Borşumuz artıq bişdi. Altını söndürürük və göyərtiləri əlavə edirik. Yəni göyərti mən şüyüd, bir qədər keşniş və əsasən cəfərdən istifadə eləmişəm. Və qarışdırırıq. Dəyərli izləyicilərim, artıq borşumuz hazırdır. Afiyətlə siz də pişirib yiyə bilərsiniz. Nuş olsun. Kanalıma abunə olmağı unutmayın.